sizə kömək eləyim. Amma səhər atacam da, yaxşı. Ona görə ki, yatacam indi, sabah işdəyəm. Sizin qaşı kim qaldırıb? Qaşım temporal olunub əzizim. Fraksional lazerlə əzizim. Hə, silinib. Kölgə kimi qalıb da yəni. Məsələ sabah elətdirəcəm. Göz üstü, ceyran göz eləyəcəm. Baxarsınız, istəsə səhifələrini ataram. Neçə dəfə elətdirdiniz? Bədən şəkilləndirmə mən 2 dəfə eləmişəm. Bir dəfə eləmişəm, 6 aydan sonra da korreksiya eləmişəm. Bu yanaqda qaldırır, bəli. Neçədə axşam saat 10, 11 üçün olar canlıda göstərəcəm sizə. Yatdan sonra qaşınız belə oldu. Bəli, əzizim. Fraksional lazer üzdəki ləkələr. Deyirlər aparır gözəl, amma onu dəqiq bilmirəm. Deyirlər aparır. Yerin sildirmək olur. 2 aydan sonra Dəniz qəşəng deyə təşəkkür edirəm xanım. Bəs siz həkim səhifəsində Uğurun loqosu var idi axı. Əvvəl orada bədən şəkilləndirmə eləyib, indiyə qədər onda heç bir narazı pasiyenti olmayıb. Başa düşdünüz? Orada gör neçə adam idi. Yeganə elə Uğurun uğurlu həkimi idi o. Bildiniz nətər ürəyim? Siz desəniz inanırdım, deyirlərə inanmıram. Siz inanardım. Aşkım, 2 aydan sonra üzü bilmirəm də, üzü mən yalançı olaram, eləməmişəm axı. Buxağı 250 mən. Vallah mən nə bilim, ay Zed, ay sən başva dönüm, onun dədəsiyəm, anasıyam, vəkiliyəm, nəyiyəm onu. Hə, yəni dəqiq gediləsi həkimdə, hə, məsləhət yox. Vallah məsləhət göz qabağında, istəyirsiniz gedin, istəyirsiniz getməyin. İstəyirəm Elvin ali məsləhətli həkim, hə, Elvinin avnosu çox qəşəngdir. İloşa və İloş. Elvinin avnosu çox qəşəngdir də, yəni. Uzaq durmaq ondan. Hə, mən onsa çıxışımdan sonra hamı uzaq durdu. Çünki mən nə günə qoymuşdu. İnsan gərək olanı deyə. Əvvəl, bunun əvvəli necə idi göstərdim. Sonrası da pis olsaydı yenə göstərəcəkdim. Səkinə Xodayeva çox bahadır. Mən o iş tanımıram, düzün desəm. Belə adını eşitmişəm, amma belə işlərini görməmişəm. Tabii gözdə əməliyyat neçəyə edirsiniz? 250 manata. Burnu qaldır da. Bunu niyə işləyirsiniz? Mənim burnumla nə işiniz var? Sizə ehtiyac yoxdur məncə. Hürrəm, ürəyim, bu temporaldan sonra bax, piylərim çıxıb üzə. Əvvəl boş idi, o hiss olunmurdu. Bəlkə də öyrəşmişdim. Bax, bunlar mənə kompleks eləyir. Sabah götürəcəm bunları. Mən də göz üstü istəyirəm. Eləyəcəm sabah. Dostlar, çıxıram. Bütün SMS-lərə sabah səhər-səhər hamısına bir-bir cavab verəcəm. Çünki yatıram da. Sabah hamıya cavab verəcəm. Çox istəyirəm sizi. Sabah göz üstü olunacam. Onu da sizə göstərəcəm. Neçə gündə olmuşam? 11 gündür. Hər şey gözəl, hər şey ürəyimcə, hər şey mükəmməl. Nəticədə göz qabağındadır. Buxarı yox, liponla. Sağ olun, gecəniz xeyrə qalsın.